Bakı Biznes Mərkəzində Təhsil Nazirliyinin elan etdiyi təhsildə inkişaf və innovasiyalar üzrə ikinci qrant müsabiqəsində qalib olan şagirdlərin oxu bacarıqlarının inkişafı layihəsinin qaliblərinin mükafatlandırılması mərasimi keçirilib. Layihənin icrasını əks etdirən video çarx nümayiş etdirildikdən sonra şagirdlərin oxu bacarıqlarının inkişafı layihəsinin rəhbəri Aytən Bağıyeva təhsildə inkişaf və innovasiyalar üzrə qrant müsabiqəsinin keçirilməsində başlıca məqsədin təhsil müəssisələrində təhsil verənlərdə sağlam rəqabətin və innovativ fəaliyyətin stimullaşdırmaqdan ibarət olduğunu vurğulayıb. Aytən Bağıyeva layihənin uğurla həyata keçirilməsində ona dəstək olan Nərimanov rayon 258, 47 və 36 nömrəli məktəblərin kollektivlərinə təşəkkürünü bildirib. Layihənin əsas məqsədi şagirdlərdə kitaba marağı artırmaq, onların oxu bacarıqlarını inkişaf etdirmək, onlarda mütaliyyə vərdişlərini formalaşdırmaq, mütaliyyə zövqünü formalaşdırmaq idi. Layihəmizin əsas hədəflərindən biri isə məktəblər arasında olan dostluğu möhkəmlətmək, şagirdlərin arasında ünsiyyəti bərpa etmək idi. Milli Məclisin deputatı Adil Əliyev layihənin əhəmiyyətini qeyd edərək şagirdlərdə oxu bacarığını inkişaf etdirməyin gözəl ənənə olduğunu bildirib. O, Azərbaycanda təhsilə qayğının ən yüksək səviyyədə olduğunu, bu sahədə həyata keçirilən islahatları diqqətə çatdırıb. Milli Məclisin deputatı Fazil Mustafa sözü gedən layihənin həyata keçirilməsini yüksək qiymətləndirib. Qaliblərə uğurlar arzulayıb. Deputat hesab edir ki, məktəblilərdə oxu bacarığının mütaliyənin inkişaf etdirilməsi gələcəkdə intellektli gənclərin yetişməsi deməkdir. Təhsil Nazirliyinin nümayəndəsi Orxan Abbasov, Bakı şəhəri üzrə təhsil idarəsinin nümayəndəsi Anar Qədiməliyev, 36 nömrəli məktəbin direktoru Emiliya Səfərəliyeva bildiriblər ki, şagirdlərin asudə vaxtının səmərəli təşkili, mütaliyyə vərdişlərinin formalaşdırılması və maraqlarının artırılması üçün əlverişli şəraitin yaradılması mühüm amildir. Sonra mükafatlandırma mərasimi keçirilib, qaliblərə hədiyyələr və diplomlar verilib. Layihədə iştirak edən şagirdlər hazırladıkları bədii kompozisiyanı təqdim ediblər. Məktəblilər ifa və rəqsləri ilə tədbir iştirakçılarında xoş ovqat yaradıb, yaşa Azərbaycan deyiblər. Xəyalə Məmmədova, Vüsal Vidadi oğlu, Nail Babayev, Azərtac.